Mən Göyçay sakini Axundova Razazər oğlu 2-ci Qarabağ Vətən Müharibəsinin qazisi. Mən bundan qabaq da bir dənə videoda çıxış eləmişdim. İşimlə əlaqədar, xəstəliyimlə əlaqədar. Təəssüflər olsun ki, mənim xəstəliyimə baxılmadı. Cənab Ali Baş Komandanımız İlham Əliyevin verdiyi 80 manat pensiya ilə cənab prezidentimizin. 80 manat pensiyaya getdim, bankdan pul götürdüm. Bankdan pul götürüb özümü müalicə elətdirdim. 2 ildir mən icra hakimiyyətinə gedib gəlirəm ki, mənə bir işlə təmin eləyin. Təəssüflər olsun ki, gedirəm 50 manat, 100 manat yardım ediblər dəfələrlə, yola salıblar ki, iş yoxdur. Mən qalmışam işsiz, bir dənə iş tapamıram. Ondan da qabaq mən şikayətimi Hikmət Süleymanovdan bildirmişdim. Heç Hikmət Süleyman haqqında da tədbir görülmədi. Ondan sonra da mən Ayaz Səfərəliyevin yanına yaxınlaşdım. Ayaz Səfərəliyevə dedim ki, xahiş edirəm, mənə bir dənə yardım göstərin. Ayaz Səfərəliyev bugünkü günlərim orada mühafizəyənə 5 manat pul yolladı. Orada mənə bir dənə köməkliyi eləmədi. 5 manatı mən dala qaytardım. Dedim ki, mən dilənçi deyiləm. Mən çıxdım İkram Vəliyevin yanına. İkram Vəliyev tərəfindən mənə yardım göstərildi. Bugünkü günlərim. Bugünkü günlərim işsiz qalmışam. İşim yox, gücüm yox. Mənə həmişə dedilər ki, dərman atsan. Dərmanla dedilər ki, bu dərman atsan, sən işə qoyanları. Bugünkü günlərim fakt mən dərman atmıram. Malcələrim olunub qurtarıb. Şükür Allaha, sağlamlığıma qovuşmuşam. Mən bugünkü günlərim budan Natiq Ağayevə səslənirəm. Cənab başçıya, Natiq Ağayevə səslənirəm ki, cənab başçı, xahiş edirəm, məni bir işlə təmin eləyin. Bugünkü günlərim mən çarəsizəm. Mən işsizəm. Nə var, mən gedim oğurluq eləyim. Nə var bəs mən? Oğurluq, bunların fikri budur ki, yəni mən bugünkü günlərim oğurluq eləyim, məni aparıb qoyasınız içəri. Bəs mən nə var, mənə nə yardım göstərirsin? Mən işsiz qalmışam. İş mən tap işləyəmirəm bugünkü günlərim. Mən çox əziyyət çəkirəm. Mən bugünkü günlərim Allah Göyçayımızın mərd oğlanlarına ömür versin ki, bugünkü günlərim Göyçayım tərəfindən mənə köməkliyi olunur. Mən nə qarmalıyam, mən nətər yaşamalıyam bəs? Mən vətən uğruna döyüşmüşəm. Vətən uğruna canımı qoymuşam. Bugünkü mənim borcumdur yenə döyüşmək. Bugünkü yenə də döyüşərəm. Amma bugünkü günlərim mənə köməkli olunmalıdır. Mənə işlə təmin eləyin. Xahiş edirəm artıq dərəcədən. Cənab Ali Baş Komandanımızın göstəricisidir ki, qazi vətəni incitməyin. İşlə təmin eləyin. Bugünkü günlərim mən iş tələb edirəm. Başqa nə torpaq, nə ev, nə maşın, heç nə tələb eləmirəm. İşsizəm. Xahiş edirəm cənab başçı, məni işlə təmin eləyin. Bu mənim dediyim çıxış deyil. Bu cənab Ali Baş Komandanın göstəricisidir.